Heydər Əliyevin müstəqil Azərbaycanın prezidenti kimi misilsiz xidmətləri vardır. Məhz onun qoyduğu yolla bugün Azərbaycan uğurla gedir. Və burada təkcə iqtisadi islahatlarla onun fəaliyyəti məhdudlaşmırdı. Milli mənəvi dəyərlərin qorunmasında onun çox böyük rolu olmuşdur. Gənc nəslin vətənpərvərlik ruhunda yetişməsində çox böyük rolu olmuşdur. Məhz onun təşəbbüsü ilə Azərbaycanda 1996-cı ildə birinci gənclər forumu keçirilmişdir. O vaxtdan bugünə qədər müntəzəm olaraq gənclər forumu keçirilir və Qarabağı, Zəngəzuru azad edən məhz gənclər olmuşdur. O vaxtki gənclər və son 20 il ərzində yetişmiş gənclər. Heydər Əliyev öz xalqına sıx bağlı olan bir adam idi. Məhz onun təşəbbüsü ilə Azərbaycan dilinin qorunması ilə bağlı önəmli addımlar atılmışdır. Müvafiq sərəncamlar imzalanmışdır. Və Azərbaycan dilinin qorunması milli kimliyimizin qorunması deməkdir. Azərbaycan dili çox zəngin dildir. Dünyada 50 milyondan çox insan üçün Azərbaycan dili ana dilidir. Və məhz Ulu Öndərin təşəbbüsü ilə ana dilimizin qorunması istiqamətində atılan addımlar bugün də davam etdirilib və bu daima davam etdirilməlidir.